اللهم صل على محمد وعلى محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إن أنزل الله في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر. وننزل الملائكة والروح فيها بإذن ربهم. اللهم اغفرهم واشفهم ولا تعذبهم وإيانا. Şəhidimiz Zamin Fəqani oğlunun ruhu şad. Cəmi şəhidlərimizin ruhları şad. Allah rızası üçün. Əl-Fəm. Nesə-nesə insanlar öz hacətlərini bu şəhidlər xiyabəndən alırlar. Öz arzuları ilə, niyyətləri ilə şəhidləri təvəssül edib öz arzularına çatırlar, niyyətlərinə çatırlar. Təzə evlənən cütlülərimiz, cavanlarımız məhz bu şəhidlər xiyabanına gəlib bu şəhidlərimizdən halallıq alırlar, feyzu alırlar. Həqiqətən də biz bugün sıradan bir insanın yox, məhz bir qəhrəmanın, bir fatihin, iqidin nuruna, işığına yetişmişik. Hansı ki, bu şəhidlərimiz bizə 30 illik həsrətə son qoydular. Bizə qurur verdilər, bizə şərəf verdilər, başımızı dikətdilər, uzatdılar. Bax, bu üç rəngli bayrağımızı Xankəndində, Xocalıda, Şuşamızda və digər işğaldan azad olmuş ərazidə məhz bu şəhidlərin, qazilərin canı, qanı bahasına əldə olundu. Bu xalq daim öz şəhidini yad edəcək, xatırlayacaq və bunlar haqqında silsilə əsərlər yazacaqlar. Çünki bunlar elə bir iz qoyublar ki, bu izi heç cür unutmaq olmaz. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Allah əsgərlərimizi, qazilərimizi qorusun, ölkəmizi, xalqımızı, məmləkətimizi, dövlətimizi qorusun, ordumuzu qorusun, düşmənimizi zəlil eləsin. İnşallah ki, tez bir zamanda sizlər də bu Qubadlı cəmaatı və digər işğaldan azad olmuş ərazilərin insanları öz dədə-baba yurtlarına getsinlər və oradakı idarə müəssisələrdə elə zamin kimi digər şəhidlərimiz anılsın, yad olunsun. Allah rəhmət eləsin, Allah o dünyasını versin. İnşallah indi tədbir olacaq, tədbirdə qardaşınız davam edəcək. Allah hamımızdan razı olsun, Allah kömək olsun. Sən indi şəhidlik zirvəsindəsən, elə bilmə, bizdən uzaq yerdəsən. Unutma, Zamin, sən hər zaman qəlbimizdəsən, unuda bilmərik səni, igid şəhidin. Necə dözmək olar belə zillətə, qurban olaq səndə olan qeyrətə, özü ölüb, məlham oldu millətə, şəhid canı ilə, Zamin kimi igidlər loğmana döndü. Salam, əziz və dəyərli tədbir iştirakçılarım, hörmətli qonaqlar. Bildiyimiz kimi, bu günləri vətən müharibəsində lokal xarakterli antiterror əməliyyatları nəticəsində vətənimizin və torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş Azərbaycanımızın igid və qəhrəman oğlu Qubadlı Elinin fəxri döyüş tarixinə adını qəhrəman şəhid kimi yazdıran Zamin Xəqani oğlu Abbasovun anım gününə həsr olunmuş anım tədbirini qeyd etməyə toplaşmışıq. Hörmətli qonaqlar və dəyərli tədbir iştirakçılarım, gəlin ilk öncə vətənimizin azadlığı, torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş bütün şəhidlərimizin, eləcə də anım gününə toplaşdığımız Zamin Xəqani oğlu Abbasovun və lokal xarakterli antiterror əməliyyatları nəticəsində qəhrəmancasına şəhid olmuş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yadda tutaq. Allah rəhmət etsin. Dilimdə şah duamsan, pür gəzdiyim obamsan, vətən üçün
Vətən üçün atəş, od saç. Sönməyən ocaq şəhər. Mərtəbən uca qat-qat, ömrün xalqına həyat. Ürəyində uyu, yat, ürəyi bucaq şəhər. Nəm çəkməsin qəbrin, təb eyləsin səbrin. Çözülməyən bu cəbrin, açarı qoçaq şəhər. Əziz həmyerlərimiz, bildiyimiz kimi respublikamızda şəhid ailələrim, Qarabağ əlillərim, onların problemləri daim diqqət mərkəzindədir. Azərbaycan Respublikasının Ali Baş Komandanı Prezident Cənab İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyevanın müvafiq göstərişlərinə əsasən şəhid ailələrinin problemləri daha yaxından maraqlanılır, problemlərin aradan qaldırılması üçün mütəmadi olaraq tədbirlər həyata keçirilir. Belə ki, şəhidlərə qəbristan abidələrin və xatirə komplekslərinin yaradılması, şəhid adlarının küçələrə, meydanlara, müəssisələrə və mədəniyyət ocaqlarına verilməsi haqqında qanun dəqiqliklə icra olunur. Qubadlı rayon icra hakimiyyəti də öz növbəsində vətənimizin azadlığı uğrunda canından keçmiş şəhidlərimizin ailələrinə öz qayğısını əsirgəmir. Onların ən kiçik problemlərinin belə həll olunması istiqamətində işlər görülür. Eyni zamanda müntəzəm olaraq şəhidlərin xatirəsini yad etmək məqsədi ilə mədəni kütləvi tədbirlər, anın mərasimləri keçirilir. Elə bugünkü tədbir də həmin qayğının bariz nümunəsidir. Bütün bu diqqətə görə rayon rəhbərliyinə öz dərin minnətdarlığımızı və təşəkkürümüzü bildiririk. Hörmətli qonaqlar, elə bu məqamda istərdik ki, ilk olaraq çıxış üçün sözü Qubadlı rayon icra hakimiyyəti başçısının mavinim Allahverdi Haqverdiyə edirəm. Buyurun Allahverdi mənim. Hörmətli tədbir iştirakçıları, tədbir özü rayon icra hakimiyyəti, hörmətli Malik Məhmudma salamlayıram. Onun ailə üzvlərinə, Vəzif Eyvəniyə, Anası Sevda xanımına, həyat yoldaşına, əmrlərinə, qurumlarına, bütün adamlara rayon icra hakimiyyəti Malik Məhmudundan başsağlayıram. Doğrudan da 1993-cü ilin 31 avqustda Qubadlı işğal oldu. İşğal nəticəsində Qubadlı rayonunun 120 km sərhədi vardı. Bir erməni bizim o sərhədlərdən gələ bilmədi. O vaxt qəhrəman igidlərimiz indi burada da iştirak edir. Qarlı Ərgəli Əliyevə rəhmət eləsin digərlərin köməyi ilə. Ancaq bunu demək istəyirəm ki, Ağdam, Füzuli, Cəbrayı rayon işğalından sonra Laçının da çox kəndləri işğal olmuşdur. Qubadlının orada qalmaq ehtimalı çox azdır. Rayon işğal oldu. Azərbaycanın 42 rayonunda məskunlaşdıq. Sumqayıtda, Bakıda, digər rayonlarda. Biz 31 avqust Sumqayıt şəhərində, Bakı şəhərində bu Qubadlının işğal gününü qeyd edəndə bizim ürəyimizdə bir arzu olub ki, həmişə biz öz torpaqlarımıza qayıdaq. Hörmətli Prezidentimizin dəmir yumruğu onun siyasət nəticəsində, Allah şəhidlərimizin rəhmət eləsin onların qanı bahasına, qazilərimizin canı bahasına. 2020-ci ildə 44 günlük müharibədə o torpaqlar işğaldan azad olundu. Biz öz yurdumuza qayıdırıq, Qubadlımıza, digər işğal olmuş rayonlara qayıdırıq. 2020-ci ildə Qubadlıdan 300 nəfər müharibədə iştirak elədi. 200 nəfərdən çox adam orden medalı aldı. Bizim çox böyük hörmətli generalımız Mühəndis Bərxudarov bütün Azərbaycanda, Türk dünyasındadır. Allah şürəmi dövə rəhmət eləsin, Azərbaycanın milli qəhrəmanı, digərləri də oldu. Ancaq hörmətli prezidentimiz həmişə deyirdi ki, bizim ələşimiz tam olmuyor. Bilirsiniz ki, 2023-cü ildə antiterror əməliyyatı nəticəsində Abbasov, Zamin, Xaqanioğlu kimi qəhrəmanların köməyi ilə o torpaqlar tam işğaldan azad olunub, Azərbaycanın ərazi bütövlüyü təmir olundu. Eyni zamanda Abbasov, Zamin, Xaqanioğlu da şəhid olunub. Bunun tərcümanına baxanda qısa görürsünüz ki, o 8-ci sinifin kənd orta məktəbini bitirəndən sonra o Naxçıvanski adına tərbil hissəyə daxil olub, eyni zamanda Heydər Əliyev adına akademiyanı qutarıb. O ömrünün bütün hissəsini ilə hərbidədə keçirib. Aprel döyüşlərində qəhrəmanlıq edib, medal alıb. Bundan sonra 2020-ci ildə Vətən müharibəsində də iştirak edib, orden və medallar almışdır. Eyni zamanda bu qəhrəmanlıq özü çox şücaət göstərib orada. Onun hərbi yoldaşları ilə mən dəfinə gələndə söhbət eləmişəm. Çox böyük qəhrəmandır. O bizim Azərbaycanın fəxridir, Qubadlının fəxridir. Allah ona rəhmət eləsin, onun qəbri nurla olsun. Bilirsiniz ki, Qubadlı rayon işğaldan azad olunub indi. Artıq işıqlar çəkilib, yollar çəkilib. İndi iki kəndimiz, Zilanlı Mahruzlu kəndi bərpa olunur. Eyni zamanda rayonda digər kəndlər bərpa olacaq. Onun adı da orada əbədiləşəcək. Allah ona rəhmət eləsin, onun ailə üzvlərinə, qohumlarına başsağlığı verirəm. Bundan artıq nə demiyorlar? Hörmətli Prezidentimiz dediyi kimi, onlar heç rayonu görməmişdi. Ancaq o rayonu görməyən insanlar,
o 8 Mart 1993'de de anadır olmuştu. Rayan Çandır'ın 6-7 aylıkta olup. Ne deriz? Allah rahmet eylesin. Siz ey vətən yolunda şirin canından keçib, igidliyi, mərdliyi özünə amal seçib. Ömrün bahar çağında həyatdan erkən köçüb. Ölümü ilə bu yurdu torpağa yaşadanlar. Yaşayan hər ömürdə qanınız, canınız var. Səs verdiniz vətənin harayına, səsinə. Yüksəldiniz müqəddəs şəhidlik zirvəsinə. Məzarınız dönübdür ziyarət türbəsinə. İnanın, and içirik, qanınız alınacaq. Xatirəniz, ruhunuz həmişə anılacaq. Bir ata övladından el oğluna döndünüz. Kim deyər ki, öldünüz? Kim deyər ki, söndünüz? Gələcək nəsillərə yetəcək dürününüz. Siz bu gündə, sabahda əsirlərlə sağsınız. Bu xalqın sinəsində vüqarsınız, dağsınız. Siz yazdınız millətin tarixini qan ilə. Sinənizdə yurtsaldı, yurda atılan güllə. Məzarınız tutulur min çiçəyə, min gülə. Tərsiniz çiçək kimi. Həmişə baharsınız. Azərbaycan köksündə əbədi yaşarsınız. Hörmətli qonaqlar və dəyərli tədbir iştirakçıları, bugünkü tədbirimizdə qəhrəman şəhidimizin təhsil aldığı məktəbin direktoru hörmətli Alimə xanım Bayramova da iştirak edir. İstərdik ki, çıxış üçün sözü Alimə xanıma verək. Allah zaminin simasında bütün şəhidlərimizə rəhmət eləsin. Hər birinizə təşəkkür edirəm ki, bu tədbirdə bizi tək buraxmadınız. Biz bugün bura bütün məktəb kollektivi ilə, şagirdlərimizlə gəlmişik. Əlimizdən nə gəlir ki, Sevdə xanım? Çox, çox təəssüf hissi ilə deyə bilərdim ki, bilərəm ki, zamin həqiqətən torpağa gediləsi oğul deyildi. Amma buna baxmayaraq o ən böyük ada, şəhidlik zirvəsinə nail oldu. Hamımıza məlumdur ki, şəhidlik adı elə bir addır ki, sorğu-sualsız cənnətə daxil olan bir şəxsiyyətdə olar. Allah zaminin simasında bütün şəhidlərimizə rəhmət eləsin. Hər birinizə dərin təşəkkür edirəm ki, yenə də deyirəm, dəyərli vaxtınızı bizimlə birlikdə, bizim şəhidimizin anım mərasimində keçirdiniz. Xatırlatmaq istərdim ki, 44 günlük zəfərə aparan yolda bizim bir şəhidimizdə, məktəbimizin bir şəhidi də İlkin İskəndərov, onun ardınca antiterror əməliyyatları zamanı isə zaminimiz həlak oldu. Zamini mən şəxsən tanımasam da müəllimlər tərəfindən hər zaman çox böyük fəxirlə, qürurla danışılıb onun haqqında. Zaminin qardaşına mən dərs keçmişəm, Zahidə. Anasını da həmin andan tanıyıram. Əllərinizdən öpürük Sevdə xanım, qarşınızda baş əyirik. Allah zaminə rəhmət eləsin, yeri behişdə olsun, cənnətli olsun. Təşəkkür edirik Alimə xanım. Hürmətli qonaqlar, elə Alimə xanımın çıxışından sonra Alimə xanımın rəhbərliyi etdiyi Kəvdadlı Kəntam Orta Məktəbinin, şəhidimizin də oxuduğu məktəbin istedadlı şagirdləri bu günləri burada çıxıbət edir. Onlar da öz şehir tövbələrini şəhidimizə və sizlərə əlmalan edəcəklər. Bu vətən, bu torpaq mənimdir deyib. Üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynə geyib. Düşmənin yolunu kəsdi şəhidlər. Ki vətənimiz düşməsin dara. Baxmayıb soyuğa, borana qara. Cavab vermək üçün o arsızlara. Hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağıla, dastana, şeirə sığmayan ən alim müqəddəs sözdür şəhidlər. Ən alim müqəddəs sözdür şəhidlər.
Salam şəhid anası, mən də sənin bir balan, olmasam da qəhrəman, Şuşa Kəlbəcər alan. Sənin oğlu tapşırıb, sənə mənə yol alıb, məhiz onun sayəsində ordumuz zəfər çalıb. Salam şəhid atası, sən necə qürurlusan, dağ başda oğlun gedib yenə də dik durmuşsan. Ağ apaq saçlarında nur saçın nur ata, hər zaman qürurlu ol, həmişə dik dur ata. Doğmadır torpağı daşı, Türk övladı vətəndaşı, ömrü günü can sirdaşı, bir alov, bir ocaq, Azərbaycandır Qarabağ. Tanıyarlar boyumuzdan, irsimizdən, soyumuzdan, süytər öz quyumuzdan, bir gövdə, bir budaq, Azərbaycandır Qarabağ. Dünya dünya olan gündən, varlığımız ona vətən, Bir ürək, bir bədən, hər ikisi ulu torpaq, Azərbaycandır Qarabağ. Baba adı odlar yurdu, keşikçisi igid ordu, bir alov, bir ocaq, bizimdir, bizim olacaq, Azərbaycandır Qarabağ. Kim deyir, şəhidlər ölür yalandır, şəhidlər torpağa yenə can verib, illərdir yaralıydı Qarabağ, şəhidlər, qazilər ona qan verir. Tarix unutmayır qəhrəmanları, bu gün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənlərin alnına əbədi damğa basıldı. Təşəkkür edir uşaqlar, minnətdarım. İndi isə çıxış üçün söz verilir Sumqayıt Yazıçılar Birliyinin sədri Rafiq Qoday. Buyursun Rafiq müəllim. Həm də Sumqayıt cəmiyyəti, ictimaiyyəti adından bəzi məqamları demək istəyirəm. Birinci, oradan başlayayım ki, şəhidimiz haqqında mənim də əlbəxtim var, atasında tanıyıram. Və aldığım məlumatlara görə, araşdırmalarıma görə, çox igid, cəngavər, qəhrəman bir oğudur. Komandir olmaq, yəni, bəzi sadəq qeydəşiklərdən komandir ola bilərsən, amma sənə qayba olanları arxanda aparmaq qüdrəti, arxanda apara bilmək qüdrəti, sözünün keçmə qüdrəti yoxdursa, özün öndə deyilsənsə, sən arxanda gələnləri o səviyyədə idarə edə bilməzsən. O zaman qardaş oğlumuz məhz elə igidlərdən olur. Özünə inanan, vətənə, millətə inanan da arxasında gələnlər də komandirinə inanırlar. Atasını gördük. Hər kişiyə nəsib olmur ki, vətən sevgisi qoymur insan qəddinə isə. Vətən sevgisi insanı qəddinə qurur, olqa qoymur. Amma istər istəmər oğul kişi orada istəyirməyə mənimdə baxırsak ki, qəddi əymək istəyir. Amma o vüqar, o qurur ki, qoymur onu qəddinə əysin, elə yaşanmaq da hər adama nəsib olmur ki, ən bax belə bir cavab olur istəyirəm və vətən sevgisinə görə də qururu yada saxlayırlar. Deyir, bayraqları bayraq yapan üstündəki qandı, Torpaq uğrunda ölən varsa vətəndir. Vətən uğrunda öldünsə, deməli bir oğuz torpağa sən o müqəddəsləşdirdin, ant yerinə çevirdin. Nami kimi oğullarımız məhz o torpağı, o torpaq bizim ant yerimizə çevirdilər. Və əsas gəlirəm sözümün canına. Qubatlı rayon İdra Hikmətinə. Qubatlı rayon cəmiyyətinə, Qubatlı rayon insanlarının hər birinə mən buradan təşəkkürümü bildirirəm. Mən bu qəbildən olan
mərasimlərdə hər birinin ruhu şad olsun, Allah bütün şəhidləri rəhmət etsin. Onlarında iştirak eləmişəm öz içimdən gələn sevgi ilə. Da o tədbirlərdə, o mərasimlərdə vətənin birliyini görmüşəm, vəhdətini görmüşəm. Vətənə, millətə, torpağa və şəhidinə sevgisini görmüşəm. Bu birlik, bu birlik. Sözün həqiqi mənasında təkcə elə Sumqayıt üçün yox və Azərbaycanın bütün rayonları üçün örnək olmalıdır. Bu missiyanı bütün rayonlar öz bir təcrübəsində tətbiq eləməlidir. Ona görə ki, bu oğullar, bu qəhrəman oğullar bizim yolumuzda, vətən yolunda, millət yolunda canlarını fəda ediblərsə, şəhidlik zirvəsini yüksəliblərsə, bizim də borcumuz və məhz belə məqamlarda və elə bütün məqamlarda onların yanında olmaqdır, onların ruhunun yanında olmaqdır, onlarla bir yerdə olmaqdır. Ona görə ki, bizim bax, burada bax, belə geyinib, hələ qalasıqda taxıb burada durmağımızın səbəbkarı bu oğullardır. Başımızın uzaqlığını, alnımızın ağlığını dünya dövlətləri arasında belə deyək ki, uzağa qallası gəzə bilməyimin kökündə bu oğullar, bu qəhrəman oğulların şəhərləri gəzirik, dolanırıq, toya gedirik, yeriyik. Amma bunlar torpağın altında olsalar da ruhları lövhü məhfuzdadır, uzamaq hamımızdan uzadır, hamımızdan da belə deyək də, ləyaqətimizin, mənliyimizin qorunmasında öndə gedən, yəni belə deyək də, şəhidlərimizdir. Allah Taala bütün şəhidlərimizi, bütün qəhrəman oğulların ruhunu şad eləsin, məkanları cənnət olsun və burada iştirak edənlərin hər birinə də öz adımdan, təmsil elədiyim qurum adımdan, Allah belə Sumqayıt şəhər cəmiyyəti, istimaiyyəti adından belə təşəkkürümü bildirirəm, Allah sizləri var eləsin. Mən də sizin hər birinizi salamlayıram. Şəhidimizin yaxınlarına, əzizlərinə, ailə üzvlərinə dərd hüzündən baş sağlığı verirəm, öz adımdan, qazilər adımdan. Bugün bura yığışmaqda məqsəd bəlli məsələdir. 91-94-cü ildə olan müharibənin, belə deyək, yarımçıq qalan işlərin 44 günlük vətən müharibəsində və 44 günlükdə yarımçıq qalan işlər isə anterror əməliyyatında tam tamamlandı. Nəinki özümüz? Hətta dövlət başçısı da buna bir cana yanaşmır. Bugünkü günlərdə, yaxın günlərdə gördünüz. Cənab Ali Başkomandan tərəfindən suverenliyin bərpası günü kimi qeyd olunacağını təsdiqlədi. Həqiqətən deyilədi, bugünkü gün vətən torpaqları, o şəhidlərimizin, adi götürsək bu müqəddəs məkanda yatan 500-dən yuxarı şəhidin və ümumi Azərbaycan üzrə 20 min şəhidin o qanını, canını verdiyi, sinəsini güllə qabanı sipər elədiyi bu torpaqlarda hər bir nöqtəsində Azərbaycan bayrağı dalğalanır. Ona görə bizim o müqəddəs saydığımız şəhidlər xiyabanı heç unutmaq lazım deyil, şəhid anları unutmaq lazım deyil. Allah hər bir Azərbaycan torpaqları uğrunda canını fəda vermiş şəhidlərimizə rəhmət, əzasını itirmiş qazilərimizə can sağlığı, o səngərdə isti soyuq demədən bizi qoruyan əsgərlərimizi və Ali Başkan namazı qorusun. Allah rəhmət eləsin. Zamin Abbas var, Şeytan Zamin Abbas var. Azərbaycan olsun, keçirilmə qalmaları da görə müqəm nəticəsində dövlətimizin ərazi bitörlüyəsinin yolunda gedən döyüşlərdə qəhrəmancasını şəhid olmuşdur. Allah cəmi ki, şəhidlərə rəhmət eləsin. Onların yeri inşallah ki, cəmi. Ana, ana canım, sən ağlama. Qoy ağlasın, ağlasın gözünün yaşından ötürü. Bu cahan ağlasın, bu el ağlasın. Ağlasın könlünün başından ötürü. Ağlama, ağlama şəhid anası. Oğlum qayıtdı. Ancaq vətənin rəmzi olan üç rəngli bayrağa bürünüb vətən oğullarının çiynində qalıbdı. Özü ilə sənə dünya boyda qürur gətirdi. Ömrün boyu başı dik gəzib. Təxr edəcəyim bir tütul, müqəddəs ad bağışladı sənə, şəhid anası. Allah əmanətinə sahib çıxdı, oğlunu cənnətinə alıb ən şərəfli adla ödülləndirdi, şəhid adı ilə. Ağlama, ağlama şəhid anası. İndi isə çıxış üçün söz verilir şair, yazıçı, publisist. Şəhidlərimiz haqqında yazılan şəhidlərin kitabların müəllifi Elbrus müəllim qayılıyaq. Buyursun Elbrus müəllim. Bugün qəhrəman şəhidimiz Abbasov Zaminin
ziyarətinə gəlmişik. Doğmaları ilə bir yerdə, rayon ictimaiyyəti ilə bir yerdə, vətən sevərlərlə bir yerdə ziyarətə gəlmişik. Şəhid verib ucalmışsan, şöhrətlənib taz almışsan, yaman vaxtsız qozalmışsan, ağlama, şəhid anası. Xatırlayıb qoç nəbini, qəbul edib hər təbini, keçib əliyar məktəbini, ağlama, şəhid anası. Hər yiğitdi yalan deyil, hər çiçəkdi solan deyil, təhsə sənin balan deyil, ağlama, şəhid anası. Yatan qeyrət oyanıbdır, hərlər öndə dayanıbdır, düşmən qana boyanıbdır, ağlama, şəhid anası. Düşmən qana boyanıbdır, ağlama, şəhid anası. Vətəni sevə-sevə yaşayırdım bağçada, cəsur döyüşçü kimi adın qaldı dünyada. Döyüşdün Qubatlıda, döyüşdün Zəngilanda, Zəngavər tək döyüşdün, hər bölgədə, hər yanda. Həmişə öndə gedib, qatılardın döyüşə, əskərlərin deyərdi, yaşa, komandir, yaşa, əmilərin ah çəkir, ahı sinə dağlayır, anan zaminim deyir, gecə gündüz ağlayır. Hərdən isə, hərdən də darxardım, tez görməyə turanı, elə bil ki turansız, qəfəsdə idi hər anın. Pərişan gözlərinə çöküb duman ağlayır, ay ürək param deyir, dayın yaman ağlayır. Hər vaxt uca tutardın, ömür gün yoldaşını, niyə tək qoyub getdin sən doğma qardaşını, atan dərd içindədir, ay zamin atan dərd içindədir. Dərdlə keçir hər anı, deyir yaran incidər, gəl sarıyım yaranı, gəl sarıyım yaranı. Əziz həmvətənlər, qəhrəman şəhidlərimizin sayəsində 30 il düşmən tapdağında inləyən torpaqlarımız zamin kimi qəhrəmanlarımızın sayəsində tamamilə azad edildi. Çox şükürlər olsun ki, indi güclü ordumuz var. Azərbaycanın ordusu dünyanın ən güclü orduları sırasındadır. Murovla durdun qoşa, əhsən sənə min yaşa, sən layiqsən alqışa. Adlı sanlı ordumuz, bizim şanlı ordumuz. Yolun dağ, dərə, çətin, biraz da dayanmətin, fəxrisən biz millətin, adlı şanlı ordumuz, bizim şanlı ordumuz. Yağı yolun bağladın, anaların ağladın, sinələrin dağladın. Adlı şanlı ordumuz, bizim şanlı ordumuz. Aman vermə düşmənə, zaman vermə düşmənə, güman vermə düşmənə. Adlı şanlı ordumuz, bizim şanlı ordumuz. Bəli, qəhrəman şəhidlərimizin sayəsində, zamin kimi cəngavər şəhidlərimizin sayəsində Azərbaycan bayrağı işğaldan azad olunmuş bütün torpaqlarda məğrur-məğrur dalğalanır. Şəhidlərimiz bayrağımız üçün, torpaq üçün öz əziz canlarını fəda elədilər. Ucadan dalğalan baxıb sevinək, kükrəyən sel kimi axıb sevinək, düşməni yandırıb yaxıb sevinək. Layiq sənə gözəl taza bayrağım, ay mənim üç rəngli uca bayrağım. Şərəfli yolların olsa da çətin, yayılıb hər yanaşanın, şöhrətin, sən güvənt yerisən bizim millətin. Ən uca dağlarla qoşa bayrağım, dünya yaşadıqca yaşa bayrağım. Sevincə, kədərə, aha, əylmə. Heç bir hökmdərə, şaha, əylmə. Səni çox sevirəm, daha əylmə. Ən uca dağlarla qoşa bayrağım. Dünya yaşadıqca yaşa bayrağım. Sağ ol, çox sağ ol. Sağ ol. Saminin
zamanın şehadet göstereceğim. Ben zamin hakkında niye danışabilirim? Zamin sonunuz defa bana diyor ki ben şehit olsam benim hakkımda danışmam. Benim hakkımda hiç yazmam. Soruştum, senin şehit olduğun hala teyzdi. Sen akıl dövüşlerinde orada iştirak edemsin. Sen 2. Qarabağ müharibəsində 44 günlük müharibədə elə bir igidlik göstərmişsən ki, bir canavar təqəmmüs olmuşsun sən. Qulaq şahidiyəm, bir dəfə iki polkovnik söhbət edir. Deyir ki, mənim bir canavarım var idi, zalimin adlası. O gecəndən sonra sanki deyirlər, bir yolda kesim var. Bir qolsuz qalmışam. Verilən tapşırığı elə deyil məharətini yerinə yetirilmişdir ki, ona heç vaxt deyilən B planı, C planı demirdim. Çünki o öz ağlı ilə şərait uyğun hərəkət edə bilərdi. Ve yaxınlaşdı bana dedi ki, bəs mən də önləmişsin. Zaminin bir də son sözlərini demək istəyirəm. Zamin şəhadətə qoyuluşmazdan öbür bir sözlə. Bildiyiniz kimi, düşmən mövqeyin darmadağını eləyəndən sonra orada Bərkəyəndən sonra qonşu postlara lokal hücumlar oldu ermənilər tərəfindən. Onlara kömək lazım olduğundan zamin ayağa qalxın. Gəlirəm köməyə qardaşım. Bir nəhə bu kəlmə işlətdə qalxın. Düzdür, zamin getməməliydi. Zamin bilir ki, getsə şəhid, mütləq şəhid. Çünki güllə yağış altında keçməyə həll olunmaz. Keçdi bir müddət deyir, axıra yaxın deyir vuruldu. Bir sütlə orada qaldı, götürmək mümkün olmadı. Amma zaminin ruhu da onu bildi. Onu gördü ki, onun hərbisi dostları, hərbisi yoldaşları, həmin snayperin yerini tutdular və onu yaraladılar. Və həmin hərbiçilər uşaqlar gedib bu snayperi diri tutduqları halda cəzasını elə orada cəmiyyətlər, onun qisasını tutmalıdırlar. Rahat et zamin. Allah sənə rəhmət edəsin. Mən bu gün bu tədbirə yığışılan bütün xalqımızın nümayəndələrinə təşəkkür edirəm. İcra başçısı Malik müəllimə, onun müavini Allah verdi müəllimə. Sənam müəllimə, Həbib müəllimə, Ələddin müəllimə, göstərdiklərim var deməni dəstək edirəm. 56 nömrəli bağçanın kollektivinə, Çavdadıq orta məktəbinin kollektivinə dərin təşəkkürümü bildirirəm. Onlar həmişə mənəvi dəstək edir. Və sizin hamınızın sonunda şəfa mərasim yerində tədbirimizin ardını keçirməyə dəvət edirəm. Çox sağ olun, Əkbər müəllim. Təşəkkür edirik. Elə baxma şəkildən dayanırsan şəhid. Təbəssümü yandıran, baxışı donan şəhid. Deyim sənə, biləsən. Laçında dayanmışıq. Müharibə bitibdir, qələbə qazanmışıq. Qazanmışıq. Sən şəhid olduğun o torpağı dalğalanır Qarabağda Azərbaycan bayrağı. Dalğalanır Qarabağda Azərbaycan bayrağı. Mən hamımızın başsağlığı verirəm. Atasına, anasına, əmlərdən, doğmalarına Allah rəhmət diləsin, yeri beşdirmişim. Amin, ya Rabbil aləmin. İlahi, amin. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselamu aleyküm ya ehli yabir. Sagirem ve şabirem. Vel müminen müminat. Vel müslümine vel müslümat. Elehyeyi mühüm elemvat. İlevrihil mehrumul malin. Bi hak Muhammedin ve alihi. Ve hürmeti sureti duvarihili. Fatiha. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. İhdinâ sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus semed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammedin. Allah cümlə şəhidlərimizə rəhmət olsun. Yerin beşli meşələ cənnət olsun. Allah sizlərin böyülənə rəhmət olsun. Yerin beşli meşələ cənnət olsun. Sağ olun, həmə təşəkkürə. Gəlib, ey bala! Bir dəşkər gəlib, ola qızım, ola qızım!
Kərbəlayı baba. Ölən alam sağ qoy. Yalan sübürlərim Kərbəlayı baba. Yalan sübürlərim sənə görür. Valla ayrı sayıdır. Çekim o sübürlərim. Mənim nənəsiyəm sağ qurban olun. Yarama qurban olun. Yerine qurban olun. Ağla başından görür. Kurban olun. Veliye ver. Gel. Hamsi gel. Seyir bakalım. Hamsi gel. Başka derler.